Mən bunu elə ona misal çəkirəm ki, kiçik bir ehtiyatsızlıq görürsən ki, belə bir faciəyə səbəb olur. Adam həyatda belə yaşayamağı özünə təlqin eləyə bilsə, özünə nəzarəti belə gücləndirə bilsə, bu ruhiyyədə olsa, onda yavaş-yavaş görərsən ki, səhv eləmir. Həcdə ehram giyinəndə biz necə oluruq həc ziyarətinə gedirdə, indi zəvvarlar. Həcdə olanlar bilir, ehramı giyinəndə adam bir qəribə bir nəzarət yaranır. Ora baxmayayım, güzgüyə baxmayayım. İnsan hiss eləyir ki, ehramdadır. O ehram onun üçün deyir ki, paltarı giyindin, 5-10 dənə haramı tərk elə, sonra çıxart gedir həyatı yaşa. O sənə başa salır ki, o belə diqqətin davam eləsin. Ehram halında hiss elə özü. Təqva libası əynivə giyin. Fövqəladə diqqətli ol. Adam bu qərarda olmalıdır. Bu düşüncədə olmalıdır. Belə yanaşmalıdır. Bəziləri isə özünü azad buraxıb. Namaz da qılır, namaz qılır. Amma azad buraxıb. Azad buraxıb və yaşayır öz üçün, öz axarına buraxıb həyatını. Onun bir qoruyucu mexanizmi yoxdur, diqqəti yoxdur. Diqqət elə bir şeydir ki, saniyə qəflət elədin, necə o mina sahəsində olduğu kimi, saniyə, bir saniyə qəflət elədinsə, faciədir. Ona görə də adam özünə də hesabat verəndə soruşsun ki, bugün məsələn neçə məsələdə mən özümdən müğayət oldum. Dilər özündən müğayət ol. Yaxşı sözdür bu. Özündən müğayət oldun. Bu dünyada salamat qalmaq önəmli məsələdir. Diqqət istəyir. Köhnə kişilərdən biri deyərmiş, ruhaniymiş deyəsən, deyərmiş bircə qəbrə salamat gedib çıxa bilsəydi. Qəbrə salamat getmək hər adamın işi deyil. Ona görə gərək salamat saxlaya biləsən özünü. Və böyük adamlar çox diqqətlidir, fövqəladə diqqətlidir. O qədər diqqətlidir ki, biz təəccüb edirik ki, da bu qədər də olmaz. Keçən dəfələrdə sizə demişdim, müçtehiddir, oturur, hökm çıxartmaq istəyir, quyu ilə bağlı. Quyuda su nə vaxt nəcis olur, nə vaxt pak olur, quyunun hökmləri var da, su quyuda olarsa necə olur? Deyir, hökmü çıxardır, sonra deyir ki, həyətimdə quyu var. Olmaya özüm də bilmədən, bu quyunun olmağı mənim fətvama, hökmümə təsir göstərib. Deyir, onu bağlayın, sonra təzdən araşdırın. Yəni, özümün heç bir mənfəətin olmasın mövzuda. Görün, bir fətvada nə qədər diqqətlidir ki, bir dən nəfsim qarışar ona. Elə istəyərəm ki, paka çıxardım da suyu, məsələn. Çünki indi biraz rahat gəlir. O vaxtı quyu məsələsəm əlli önəmli idi də insanlar suyu oradan əldə edirdilər, o şəkildə əldə edirdilər. İnsan özünə nəzarət eləsə bir yerə gəlib çata bilər ki, səhv eləməz. Və bundan nə nəticəyə gəlirik? Deməli, insan səhvsiz yaşaya bilərmiş. Və bunu, bu xüsusi məsələdə istəyirəm, bugün yadınızda qalsın bu. Deməli, insan məsum ola bilərmiş. Məsum ola bilərmiş. Buna inanmaq lazımdır ilk növbədə. Belə bir məşhur söz və deyilər, insan caizul xətadır da, yəni insan xəta eləməyi təbiidir də. Caizul xəta, vacibul xəta demək deyil ki, insan hökmən səhv eləməlidir, günah eləməlidir. İnsan səhv edər, amma etməyə də bilər və buna əvvəl inanmaq lazımdır. Az xəta eləmək üçün insan inanmalıdır ki, bu dünyada səhvsiz yaşamaq olar. Tez-tez eşidir, məsumdur bəyən filan kəs. Filan kəslər. Məsumdur bəyən. Bəli, ola bilər məsumdur. Niyə istisna edirsən ki, adam məsum olmasın? Niyə istisna edirsən? Biz adam görməmişik deyə elə bilirik ki, mümkün deyil. Adam görməmişik. Əgər inkar edirsə. Heç kəsi bütləşdirməyə, o başqa sözdür, bütləşdirmə. Heç kəsi bütləşdirmə, hər bir adamın addımlarını ağılla təhlil elə. Heç bir əməl, insanın əməlini kör-körana qəbul eləmə, bu bədbəxti yaparır adamı. Bu bir mənalıdır. Kör-köranəlik olmaz. Amma istisna eləmə ki, bəli, o insan məsum ola bilər. Məsum 14 nəfərdir axı. Kimdir o? 14 nəfər məsumdur o heç. Onların məqamına heç kəs çata bilməz o heç. 14 məsum heç. Allahın sevib seçdiyi xüsusi bəndələrdir, onlar heç. Düzdür, bəziləri onların da məsumluğunu da qəbul eləmir. Deyir ki, onlar da məsum deyil.
Allah Kur'an'da buyurur, مَا يَنْتِقُ عَنِ الْهَوَا اِنْ هُوَ اِلَّا وَحْيٌ يُوهَا. O özünden nese danışmır, nefsinden nese danışmır. Dediği her söz vehdi, Allah'ın vehyidi. Peygamberin ismeti hakkındadır bu ayet. Ben deyirəm, onlar heç, onlar məsumluğunun dərəcəsi ağla sığmazdı. Hansı həddə məsumdular. Amma başkaları da öz həddində məsum ola bilər günahdan. Hətta maksimum xəta və səhvdən qoruna bilər. Bak, bunu özünüzə qəbul etdirə bilərsiniz. Bu xutbənin məzmunundan belə çıxır və ağıl da bunu hökm eləyir. O qədər insanlar var ki, deyir, heç məkruh eləməyib. Ayətullah Behçət haqqında deyirlər ki, günah haram yox, məkruh elədiyinə heç kəs şahid olmayıb. Yoxdur, bilənlər mərifət əhli deyir. Əllamə Cəfəri Təbriz alimlərindəndir, Təbrizliydi və mənə qismət olub, bir dəfə bura gəlib onunla görüşmüşük, Elmlər Akademiyasında alimlərlə görüşü vardı. O, Ayətullah Behçətin oğlu dedi ki, bizə gəldi, dedi ki, atın neynirsə yaz, hər hərəkətin yaz, hər baxışı hikmətsiz deyil. Yəni, elədiyi işin hamısında məna var. Allahın salih bəndəsidir. Əleyhissalam da buyurur ki, təqvalı belə adamdır ki, qəlilən zələlu, xəta az eləyər, xəta. Və nəticədə belə olur ki, hətta xətası da adamın xeyrini olur, səhvi də adamın xeyrini olur. Bir gör, adamlar var ki, ya xəta eləmir, xəta eləyəndə də hər bir səhvi xətası təcrübəyə çevrilir və tədricən azad olur. Mənim sizə sözüm budur bu xütbədə ki, özümüzdən gözləntimiz olsun ki, mən xətasız yaşaya bilərəm. Mən xətasız, səhvsiz yaşaya bilərəm, bu gözləntidə olun. Deməyin, bu qeyri-mümkündür. Bu qeyri-mümkünlər bizim evimizi yıxır. Qeyri-mümkündür deməyin. Və qərarlı olun belə yaşamağa. Onda günahlarınız da, xətalarınız da sizi cəhənnəmə aparmaz. Mən siz deyəndə özünüzə, belə deyim, ürəyinizə götürməyin. Mən sizin hamınızı özümdən üstün bilərək bunu danışıram. Siz belə eləyin, mən burada ağıl qoymaq, heç buradakı gənclər ağıl qoymaq səlahiyyəti görmürəm. İş belə gətirib mən danışıram da buradan, bu kürsüdən danışıram deyə bunları deyirəm. İnsan var ki, xətadan azad olmağa qərar verib, Allah elə davranır oynan ki, heç bir xətası onun uçuruma getməyinə səbəb olmaz. Günahları onu cəhənnəmə aparmaz. Allah tez islah eləyər, xeyrə çevirər. Həzrəti Musa haqqında mən sizə keçmişdə demişəm, deyib bir dəfə fikirləşdi ki, mən ulul əzm peyğəmbərəm, mənə kitab nazil olub, Tur dağına gedirəm. Allah mənlə danışır, bir saniyə beynindən bu keçdi. Hədis deyir ki, fəddəxələhul ucub. Bir balaca ucubda, ucub nə deməkdir? Bir balaca elə bil, öz məqamında özündən bir an, bir saniyə razılıq gəldi, bir saniyə. Allahın da xoşu gəlməyən haldır, bu adam özündən razı olsun. Peyğəmbər də olsa dedi, get filan kəsdən dərs alacaqsan. Həzrəti Xızırın yanına göndərdi. Orada 3 dəfə sual verməməli idi, verdi. Allah onu yerinə oturtdu ki, görsən ki, 3 dəfə sən səbr eləmədin, əvvəldən razılaşmışdın ki, sən sual vermə, mən axırda sənə başa salacağım işin hikmətini. Həzrəti Musa dözmür üçün də etiraz edir o adamın hərəkətlərinə. Quranda var bu da, mən danışmıram bunu. Amma bu ki, kiçik bir xəta elədi və getdi orada yerində oturdu, amma eyni zamanda nə oldu? Bir dövrə getdi bir hikmət sahibinin yanında da dərs aldı. Yəni bunun xətası xeyrə vəsilə oldu. Çünki Musa özü böyük məqam sahibidir. Hədislərdə var ki, insan ixlaslı olsa yox, xalis olsa yox, xalis yaşamaq istəsə, arzu eləsə ki, kaş ixlasla, ixlas nə deməkdir? Yəni, riyakar olmayayım da, xalis işlər görüm. Bunun arzusunda olsa Allah buyurur ki, mən onun həyatını öz öhdəmə götürərəm, həyatını mən idarə eləyərəm. Hələ arzusuna. Təvəkkül haqqında hədis var ki, kim Allaha təvəkkül eləsə, iktənəfəhu bil-ıs.